2019-cu ildə Hindistandan ölkəmizə gələn turistlərin sayında 67%-lik artım müşahidə olunub. Bu il isə turist axınında 30% həcmində artım olacağı gözlənilir. Bəs görəsən, Hindistanlı turistləri ölkəmizə cəlb edən səbəb nədir? Dövlət Miqrasiya Xidməti yanında İctimai Şuranın sədri Azər Allahveranov Yeni Çağa açıqlamasında bu mövzuya toxunub. Bugün siz bilirsiniz ki, turizm siyasətinin strategiyasının inkişaf etdirilməsidir. Həm də xarici ölkələrdə Azərbaycanın turizm potensialının tanınması ilə bağlı olan bir məsələdir və bunun üçün də bizim aidiyyəti strukturlar, dövlət qurumlarından ki, əvvəl nəzərdə tuturam və o cümlədə də turizm şirkətləri zaman-zaman xarici ölkələrdə keçirilən deməli sərgilərdə iştirak edirlər. Artıq Hindistan bugün hədəf olaraq götürülür turizm şirkətləri üçün və turizm şirkətləri bilirlər ki, Hindistanda çox böyük potensial var. O baxımdan ki, Hindistanlı turistlər kifayət qədər çevik, kifayət qədər dinamikdir elə ərəb ölkələrində olan turistlər kimi də. Və onlar zaman-zaman özləri üçün maraqlı ölkələr seçirlər və bu baxımdan da Azərbaycan təbii ki, onlar üçün maraqlı ölkədir. Və ondan da başqa, burada çox sayılı şirkətlər var ki, bu və ya digər formada Hindistanla əlaqəlidir. Vaxtı ümumiyyətlə bizim çox yaxşı əlaqələrimiz olmuşdur. Hindistanlı turistlər üçün də Azərbaycan yeni olduğu üçün biz bir neçə il ərzində buraya gələn turistlərin sayında artımı müşahidə edə biləcəyik.